Sentyabrın 8-də İranda yeni nikah həbsdə yatmış Azərbaycan alimi Rəşad Əliyev Trend agentliyi ilə mətbuat konfransı keçirib. Həbsdən azad edilməyində mətbuatın məsələnin ictimailəşdirilməsi, iqtidarın və müxalifətin vahid mövqeyi nümayiş etdirməsinin mühüm rolu olub. Konfransı keçirməyimə əsas səbəb İranın Elektrosazi şirkətinə təzminat davası açmağımdır. Mən sona qədər mübarizə aparacağam. Mənim sənədlərim, elmi işlərim, müqavilələrim İranda qalıb və bunların mənə nə vaxt qaytarılacağı barədə İranın Azərbaycandakı səfiri Məhəmməd Bağır Bəhramiyə sual verəndə İran səfiri sənədlərin qaytarılaraq yenidən həbs edilə biləcəyim hədəfi ilə mənə cavab verib, deyə Rəşad Əliyev bildirib. İran dövlət olaraq beynəlxalq hüquq qanunu tanımadığını deyərək təzminat davasının sonunun müsbət olacağına inam azdır. Rəsmi Bakı, İrana gedən vətəndaşlarına İran təhlükəli dövlətdir xəbərdarlığı etməlidir. İrana daxil olan hər bir şəxs artıq hüququnun himayəsində olmadığını bir mənalı bilməlidir, deyə Rəşad Əliyevin vəkili Aslan İsmayılov bildirib. Rəşad Əliyev onu da əlavə edib ki, İran həbsxanalarında saxlanılan 30-a yaxın məhbus narkotika məsələləri ilə bağlı həbs edilən Azərbaycan vətəndaşlarıdır və Azərbaycanda narkotika ilə bağlı cəza müddəti İrandan fərqli olaraq çox olduğu üçün bu şəxslər Azərbaycana ekstradisiya olunmaq istəmirlər. Demək olar ki, cavan...